Stresslə bağlı sidik qaçırtmanın müalicəsi varmı? Stresslə bağlı sidik qaçırtmanın müalicəsi vardır. Belə ki, asqıranda, öskürəndə, güləndə, əyləndə sidik qaçırtmaları müalicəsi üçün TOT əməliyyatı icra edirik. TOT əməliyyatı zamanı sidik çıxarıcı kanalın altına 1 cm enində olan nazik tor lent yerləşdiririk və asqıranda, öskürəndə, güləndə sidik qaçırtma halları aradan qalxır. Əməliyyatın müddəti, davam etmə müddəti 10-15 dəqiqə ərzindədir və xəstə bir gün stasionar yatış keçirdikdən sonra növbəti günü çox rahat şəkildə, aktiv şəkildə evinə yazıla bilir. Əməliyyatdan sonraki dönəmdə söküləcək saplar yoxdur və əməliyyatdan sonraki dönəmdə ağrı müşahidə edilmir. Əməliyyat spinal anesteziya altında aparılır.